Siz akvarel ustaları və akvarel sevərlər. Xoş gəlmişsiniz. Çox sağ olun. Bu gün akvarel rəsm müsabiqəsinin yekun sərgisidir. Düzdür, akvarel Azərbaycanda öz Azərbaycanda bəlli yeri var, ancaq ola bilsin ki, çox irəlidə deyil. Ancaq biz bu ənənəvi Xətay Sənət Mərkəzi və Dövlət Rəsm Qabiliyyəsində birlikdə bu ikinci ənənəvi tədbirimizi edirik. Bu tədbirdə düşünürəm ki, o tədbirdən bu tədbirə haradasa bir yol gəlmişik. Bu da gələcədə akvarelin inkişafına yəqin ki, təsir edəcəkdir. Çıxış üçün söz Mədəniyyət Nazirinin nümayəndəsi Qalib müəllimə verir. Buyurun. Vaxtınız xeyir olsun, mən də sizləri salamlayıram. Burada həqiqətən də qeyd olunduğu kimi Xətay Sənət Mərkəzi böyük bir, deyərdim ki, yaradıcılıqla bağlı bir yol keçib. Bu, iki dəyə hat edən bir layihə gerçəkləşdirilməkdədir. Bu, artıq ikinci dəfə akvarel sərgi və müsabiqəsi keçirilir. Bu, müsabiqənin birinci nəticələri nə aid olan sərgi, sərgidən seçilmiş əsərlər həmi Xətay Sənət Mərkəzi tərəfindən, həm də Azərbaycan Dövlət Rəsm Qalereyası tərəfindən öz fondları üçün alınıbdır və eyni zamanda Respublikanın müxtəlif şəhərlərində üstülə qeyd etmək istəyirəm Naxçıvan şəhərində belə bir sərgi ötən il akvarel sərgisi keçirildi və bizim o sərgidə müsabiqədə iştirak edən rəssamların yaradıcılığının o sərgidən və müsabiqədən sonra təbliğ istiqamətindən lazım adımlar atıldı və güman edirəm bu gündə bu adımlar atılmaqdadır. Azərbaycan Dövlət Rəsm Qalereyasının fonduna daxil olunan əsərlər bu gün Respublikamızın bir sıra şəhərlərində, Dövlət Rəsm Qalereyalarında nümayiş olur. Gənc yaşlarında o əsərləri yaradan rəssamların bir çoxları gənc şəhərdir. Gənc yaşlarında onların əsərlərinə belə diqqət göstərilməsi, sərgilərə çıxarılması və dövlətin rəsm qalereyalarında nümayiş etdirilməsi hesab edirəm ki, o rəssamların özlərinin bir uğuru hesab oluna bilər. Mənim rəssamımın, mənim yaratdığım əsərə tamaşaçının verdiyi qiymət nədən ibarətdir? Müsiflərin verdiyi qiymət nədən ibarətdir? Və bunu hər bir rəssam sürədə sənətdə yeni adımlarını, yeni qədəmlərini artan insanlar özləri üçün bir saktür edəməlidir. Mənim uğurum nədə idi? Sağ olun, əziz dostlar, hürmətli sənəsi vədlər. Qalib mənim kifayət qədər geniş, güzəl bir şərh verdi və bu tərbinin keçirilməsi haqqında geniş informasiya verdi. Ümumiyyətlə, akvarel sənəti çox populyar bir sənətdir bütün dünyada. Və hər bir rəssam, bilməm, burada əsərlərin müəlliflərinin iştirak edildiyi yoxsa yox, hər bir rəssam ilk sənətə qədəmini bu gözəl texnika ilə başlayır. Uşaqlıqdan tutmuş və təsviri sənət ali məktəbində də ilk bilini və dəyişməsə proqram təsviri sənəti məhz akvariyyə texnikasını işləyir. Və təəssüf olsun ki, sonralar rəssamların çoxu bu akvareldən əl çəkirlər, yağlı boya daha üstünlə feylə, nəyə görə? Çünki yağlı boyada rəssam dəfələrlə əsərin üzərində qayıda bilir, onu əsiyə gətirə bilir. Amma sulu boya belə bir sənət, belə bir növdür ki, burada rəssam öz hisslərini bir dəfəyə kağız üzərində köçürür. Ümumiyyətlə, bütün sənət insanları hisslərə qapanıb yaradırlar əsərini, öz hisslərini içərisində, daxilində yaradırlar və buna görə də akvareldə belə bir imkan var ki, o hissləri bir dəfəyə göstərə bilməyəm ki. Söz gördüyünüzə görə, doğrudan da sulu boya akvarelin tarixi çox qədim dövrlərə gedir. Biz bu günləri, yəni müasir dövrdə yaşadığımız bir ənənənin formalaşdırması bizim üçün gurur verici olur. Akvarel, yəni ümumiyyətlə su boya texnikası bizə məlumdur ki, miniatür sənətindən başlayaraq bugünkü dövrə qədər böyük bir inkişafla gəlmişdir. Mən ilk növbədə, yəni belə bir akvarel sərgisinin yaranmasına, ilk növbədə bunun ərsəyə gəlməsində Xətay Sənət Mərkəzinə minnətdarım bildirirəm və Azərbaycan Dövlət Rəsm Qalereyasının təşəbbüsü nəticəsində yaradılmış bu sərgidə bizim gənc potensiallarımızın, karife rəssamlarımızın əsərləri nümayiş etdirilir və bu bizim üçün qürur verici bir haldır. Mən qeyd etmək istəyirəm ki, doğrudan da yəni seçim qarşısında böyük bir çətinliklər də özləşdi. Yəni, hər bir rəssam, hər bir iştirakçı istəyir ki,
onun yani yarattığı əsər müəyyən bir qiymətə layiq görürsün. Mən belə bir yani auksiyona yani ayrılmaq istəyirəm ki, doğrudan da gələcək zamanlarda keçirilən sərgilərdə nümayiş etdirilən bütün əsərlər öz maddi dəyərinə layiq veriləcək və hər biri mükafata layiq görəcək. Hər birinizə uğurlar diləyirəm. Çıxış için söz Bakı'nın Sənət Qələbə Aspələri Aspələri Müdürü Rəhal Məlumə. Çok sağ olun. Öncə hamınızı təbrik edirəm belə bir gözəl sərgiyilə. Öz təşəkkürümü bildirmək istəyirəm təşkilatçılara, Xətai Sənət Mərkəzindəki o daim yeni-yeni ideyalar istehsalında bulunur. Yeni-yeni müsabiqələr, rəsim dərnəkləri və s. bu kimi sənəti inkişaf etdirəcək addımlarda əl çəkmirlər. Təşəkkürümü bildirmək istəyirəm Dövlət Rəsmi Bələdiyyəsində ki, bu dövlət strukturuna, qeyri-dövlət strukturunun belə bir çox uğurlu bir layihəsində iştirak edir. Və öz tərəfimdən nəyi qeyd etmək istəyirəm? Elnur müəllim qeyd elədiyi kimi, mən də onun bir balaca fikrini davam etmək istəyirəm. Akvarel həddini artıq çətin bir sənət sahəsidir. Təsadüfə deyil ki, rəssamlığa başlayan hər bir yeni yetmə uşaq falan o akvareldən başlayır. Məsələn, şəxsən mən bir 4-5 il ancaq akvareldən dərnəkdə məşğul olmuşam. Akvareli bizə öyrədirlər. Yəni, akvareli bilməyən rəssam, akvarelin sirrinə yiyələməyən rəssam üçün gələcəkdə rəssam olmaq, fırçıya yiyələnmək çox çətindir. Akvareli nə dərəcədə rəssam profesional mənimsəyirsə, bir o dərəcədə onun sənət səviyyəsi bilinir. Bu, aşıq sənətinə oxşayan bir şeydir. Bədahətən gələcək. Burada yağlı boyada olduğu kimi mazoku vurub silmək mümkün deyil. Burada içərdən o anda gələn ideya, fikir, qabiliyyət və bacarıq səndə nə varsa onu da qoysan. Sən onu dəyişmək iqtidarında deyilsən. Ona görə akvarel çox ciddi bir sənətdir. Çox yaxşı olar ki, akvarel sənətinin populyarlaşması davam eləsin. Akvarel sənəti öyrəncilər arasında o tətbiq olunsun, yəni məktəb illərində. Çünki bu gələcəkdə qeyd etdiyim kimi hər bir sənətkarın, fərdi sənətkarın inkişafı üçün çox vacib bir sahədir. Ola bilsin ki, özünün yaradıcılığında hər hansı bir rəssam deyək ki, 30-40-50 yaşında akvarelə qayıtmasın. Amma uşaqlıq yeni yetmə dövründə o akvareli yaxşı mənimsəyirsə, bu onun gələcək yaradıcılığında, inkişafında, yaradıcılığında özünün müsbət təsirini göstərir. Hamımıza yenə təşəkkürlər. İştirak etdiyinizə görə, gəldiyinizə görə bu müsabiqədə, bu müsabiqənin sevincini yaşadığınıza görə. Sağ olun. Hər şeylə diqqətlərinizi mənə bizim komissiyanın zəhmətin nəticəsini və rəssamların əsərlərinin belə deyək ki, qiymətləndirmə prosesinə başlayaq. Deməli 5 nəfər rəssam, 5 nəfər, 5 daha doğrusu 5 əsər. Nəyə görə deyirəm 5 əsər? Çünki ola bilsin ki, bir rəssamda alınıb əsər, bir rəssamda alınmayıb. Yəni bu da qiymətləndirmə rəssama deyil, əsərlərdir. Deməli həvəsləndirici mükafat. Davud Kəngərli. Təbrik edirəm. Xahiş edirəm. Eyvaz Sultanlı. Əylubat və Əskər Əskərov. Təbrik edirəm. Üçüncü yer. İki nəfər namizə görülübdür. Nizami Əsədov. Buradan isə yaxınlaşsın. Hafiz Kərim. Yaxınlaşın, yaxınlaşın. İkinci yerə layiq görülür Sabir Məmmədov. Yoxdur bunlar. Birinci yer. İlham Mizəyev. Evet.
Alkışlayalım, onları tebrik edeyim. Ahazade Leyla. Bir oynadı, siz şekilde.